takviminiz size bugün yeni 1.10'da 5.10'da 4.10'da takviminiz. Her vaxtınız gayet kanal izleyicilerimiz, YouTube ve Instagram kanal aboneçileri. Hal-hazırda biz Masazır qəsəbəsindeyim. Masazır qəsəbəsində bak, bu yolun üstündən, marşruta yaxın bir yerdə belə bir 2 mərtəbəli 4 otaq həyət ev təqdim edəcəm sizlərə. Küçəsi də enlidir, ətraf tam yaşayışdır və gördüyünüz kimi. Yaxınlığında təzə orta məktəb də var. Sona qədər izləsəz, bütün şəraiti göstərəcəm sizlərə. Mərkəzi kanalizasiyası var, qaz su işıq var, hamısı sayğaclaşıb. Sol tərəfdə həyətdə burada gördüyünüz kimi yaşıl dekorativ ağaçlardır. Döşəməsi ağlay daşına üzlənilib. O belə bir səliqəli həyəti olan, yerdən kürsülü, 3 daş, 4 daş kürsülü, belə bir üzgönüş olan 4 otaqdır. Burada kombi üçün çıxış xətləri verilib. Tam şərait, yəni burada kombi qoymaq mümkündür, cərəyanı var. Həyəti bu hissədən göstərim sizlərə. Həyətə bir maşın rövbə şəkildə keçəcək. Bu hissədə müəyyən qədər yer qalır oturub durmağa. Sistem bu hissədən bir daha göstərim. Və keçirəm evin içində olan şəraiti göstərəcəm. Döşəmə taxtapı oldu. İlk olaraq dəhlizə daxil olmuşuq. Tam səliqəli təmirli bir 4 otaq həyət evidir. Və burada bizim böyük bir mətbəximiz var. Sözün həqiqi mənasında geniş və şıxlı mətbəxtdir. Pəncərəsi öz həyətinə baxır. O belə bir ümumi mətbəxin görüşünü görürsünüz. Mətbəxin bu hissəsində qazın xətti də verilib. Tam rahat. Yəni dərhal evə köçüb yaşamaq da mümkündür. Və kombi xətləri də çəkilib. İç qapılar da səliqəli qapılardır. Dəhlizin özünün ayrıca kombi xətti var. Burada ikinci mətbə qalxan pləkəndir. Pləkənin altında əlavə boş ərazisi var. Lazım eşyalar yığmağa. Burada da bizim baş tərəfdə elə bir hamam otağımızdır. Tam təmirli gördüyünüz kimi aksesuarlar da qoyulub. Hər biri də təzədir. Birinci mərtəbəmizdə girişdir, mətbəxtdir, ikiyə qalxan pləkəndir. Hamam otağıdır və sonuncu göstərəcəyim yer böyük bir qonaq otağıdır. Qiymətdə də endirim olacaq, nağd satılır. Qiymət videonun sonunda da deyiləcək. Belə bir geniş işıqlı qonaq otağıdır. Qonaq otağında özünə ayrıca kombi xətti çəkilib. İçinin hündürlüyü də 3 metrdən çoxdur. Yəni, işıqlı yerdir. Tam səliqəli 4 otaqdır. Və keçirəm sizlərə. İkinci mərtəbə olan şəraiti göstərəcəm. Qalxmışıq ikinci mərtəbədə hal-hazırda. İkinci mərtəbənin özünün dəhlizi var. Belə geniş, 2 metr yaxın enində dəhlizi var. Bu dəhlizin də özünün ayrıca kombi xətti var. İstəyirəm bir-birin yuxarıdan yataq otaqlarını göstərim. Belə geniş, şıxlı yataq otağıdır. Yuxarı mərtəbənin də özünün ayrıca kombi xətləri hamısı çəkilib. Tam hazır. Digər tərəf görünüşüdür. Ən kiçik yataq otağı da budur. Ev ümumi 4 otaqdır. Demək, bir qonaq otağı var, 3 yataq otağı var. Mətbəx və hamam otağından ibarətdir. Və sonuncu yataq otağını göstərim. Evin qiyməti startı, yəni ilkin qiyməti 68 min manatdır. Real alacağı yerində gözəl endirim olacaq, nağd satılır. YouTube və Instagram kanalımıza abunə olun, unutmayın. Abunə olun ki, satışa çıxacaq bina və həyət evlərlə bağlı video görüntüləri ilk vaxt sizləri izləyin. Və bir daha məlumat eşə bilirim, Masazır qəsəbəsində 560-lıq nömrənin marşrutun yolunda 4 otaqlı sot yarımda həyət evi təqdim etdim sizlərə. Sonra izlədiyiniz üçün təşəkkür edirəm.